Ben size bir indi baraza süre təqdim edeceğim kısa. Ersen vətəndaşın hamımızdan xahiş edilen paylaşımı verişi ve bugün göstereceğimiz ve diyeceğimiz sözleri, kadrları hamı görsün. Mümkün de çok adam görsün. Eğer gelmişken abone olma yerden satmayın. Bu sürete bakın, sualım belə olacak. Siz ne fikirləşirsiniz? Belki de tərəflərdən birinin ya muhalifətin ya iktidarın. Elə fikir məhz odur ki, bu xalq sıradan çıxsın. Sualım sizə əlim-əlim qəribə gələ bilər, amma sujetə baxaq sonra davam edərik. Olur. Salam Mələkim. Özünü təqdim elə. Mən Ağayev Vasif Vahidovam. Vasif? Bəli. Vasif, niyə elə əsirsən? Mənim səbəbləri tərtər haqqı hesabında olur. Bu satqınçılıq məsələsində. Parla belə işgəncələrə məruz qaldım deyən bu günə düşmüşüm. Nə tərtər hadisəsindən nə eləmişdin ki sən? Mənim heç bir günahım olmadan mənə apardılar belə işgəncələr verdilər, mənim sağlamlığımı məhv elədilər. Nə vaxt olub? Tam xatırlaya bilmirəm nə vaxt olub. Yaddaşımdan çıxdı. 2016-cı ildə belə təxminin 2016-cı ildə vaxt hesablar baş vermişdi. Yaddaşına nə olub ki? Bu başıma gələn haqq hesablara görə yaddaşım itmiş yani. Bəzi şeylər yadımdan huşumdan çıxıyor. Harda say işkence verirdiler? Niye verirdiler? Xəbərim yox idi. Bir yer başım meşokta görmürdüm. Gözlerimiz bağlı bilmirdim harada işkəncələrə sahip qalırdı. Toka verirdiler. Ona Ara mı göz. toka verirdiler? Üzü istəyirəm ifadəmə görə xəyamı, dişimin damağımdan verirdiler. Ve siz ne kadar kaldınız orada? Təxminən bir ay 20 günə yaxın qaldıq orada. Bəs siz o bir ay 20 gündə nə yeyirdiniz, nə içirdiniz? İçirdiğimiz, içtiğimiz bilinirdi ki, ne yedi, ne içirdi. Hamısı haram olmuştu bizim için. Bəs siz ayaq yolu, tuvalet, Pampers istifadə edildi. Getirip bize Pampers takırdı. pampers? Ben. Neçə nəfər idi siz elə? Öyle say hesabı yok idi. Hiç gözümüz bağlı. Öyle ancak ses, küy, ulaşma, çığırışma. Sen hərbiçi olmuşsun sen. Bəli, mən mahkum olmuşam. Müddətdən artık hərbi qulluqçu. İşlədiyim de hiçbir şey değil de 8 aydı. Təzə getmişdim işe. Senin bir günahın təqsirin var idi. Yox, heç bir günahım təşkilim olmuyor. Günahsız yere de bak bu günlere düşmüş. Beni ne oldu boşladılar sizi? Öyle birden aş boş değil de dediler hiçbir günahın yoktu. Hiçbir sənət əsasına olmayarak təxris elədiler bizi boşladı. Şimdi özümü necə hissediyorsam? Özümü çok pis hissediyorum. İş danışmağı da Niye danışmak istemiyorsun Vasif? bu şeyler böyle danıştıkça özüm özüme nifret ederim. Yaşamak istemiyorum. Ölmek istiyorum. Orası sadece ben bu yaşamamın bir sebep olduğu için bir tane balam var. Körpe balam var. Onu sayesinde yaşıyorum. O olmasa bu da egoizme qəsd eləyər. Canıma qəsd eləyər belə yaşamaqdansa ölmək ondan yaxşı. Bu vəziyyətdə Allahın bir stəkan suyu nədir? Allahın verən nemətdir. Onu içə bilmirsən. Düzün düzənlərlə əlimiz tutmur. Aydındı. Aydındı. Əlim əlim yüzlərlə Azərbaycan əsgərini, zabitini
hərbi qulluqçusunu bağlı salıblar. Siz bilirsiniz nə qədər üst açılmayan, danışmağa imkan olmayan, qorxusundan, elə günə salıblar ki, qorxusundan dərdini danışa bilməyən nə qədər belə əskər və zabitlərimiz var. Siz bilirsiniz, Azərbaycan xalqının başında müsibətlər açılır. Sizcə bunu müxalifət edir, yoxsa iqtidar? Bu hərəkəti edənlər sizcə bu xalqı üzr istəyirəm, sıradan çıxmasını istəyir, istəmir, başa düşmədim, bunlar nə düşünürlər? Bak, efirə qoydum bu kadrları. Bu hərəkəti edən adam Azərbaycanın baş hərbi prokuroru Xanlar Vəliyev, onun rəhbərliyi altında olan cinayətkar təşkilatdır, prokurorluq deyil, o cinayətkar bandadır. Azərbaycan əskərini, Azərbaycan zabitini bugünə salıb, hər şeyini satdırıb, nişan üzüyünə qədər.